2 noyabr 2020-ci il. Haqq savaşımızın 37-ci günü. Əskərlərimiz parçalanmış torpaqlarımızı bütövləşdirmək uğrunda çıxdıqları bu müqəddəs yolda uğurla addımlayırlar. Döyüş əməliyyatları cəbhənin əsasən Ağdam, Xocavənd, Qubadlı və Zəngilan istiqamətlərində davam edir. Bölmələrimiz Zəngilanda əlverişli yüksəklikləri ələ keçirmək məqsədi ilə hücum edən Ermənistanın hərbi qruplaşmalarını vaxtında aşkarlayaraq geri çəkilməyə məcbur edir. Cəbhənin digər istiqamətlərində də düşmən şəxsi heyət və hərbi texnika baxımından itki verir. Səngərlərdə və yeraltı sığınacaqlarda gizlənən düşmənin canlı qüvvəsi məhv edilir, hərbi sığınacaqlar darmadağın olunur. Xeyli sayda canlı qüvvəsi ilə yanaşı 8 qrat yaylım atəşli reaktiv sistemi, 10 müxtəlif tipli topu, 3 sursatla dolu yük maşını, 5 ədəd digər avtomobil texnikası və mövqelərimizə hücum edən Su-25 tipli döyüş təyyarəsi məhv edilir. Ermənistan bölmələrində ciddi silah-sursat, ərzaq və hərbi texnika üçün ehtiyat hissələri çatışmazlığı müşahidə olunur. Ordumuzun qüdrəti qarşısında duruş gətirə bilməyən düşmən gün ərzində Goranboy, Tərtər, Ağdam və Ağcabədinin kəndləri daxil olmaqla bir sıra yaşayış məntəqələrimizi, o cümlədən Qazax, Tovuz, Daşkəsəndə yerləşən mövqelərimizi, Qubadlını və kəndlərini artilleriya atəşinə tutur. Ermənistanın müharibə cinayətlərinin cavabını ordumuz yenə də ön cəbhədə verir. Düşmənin daimi dislokasiya məntəqəsi, Səngər və atəş mövqelərindəki canlı qüvvəsi, Tərtərin Çardaqlı kəndində yerləşdirilən Kub Zenit raket kompleksi dəqiq atəşlə məhv edilir. Həmçinin Qırmızı Bazar istiqamətində qərargahları atəşə tutulur. Prezident İlham Əliyev həmin gün Türkiyənin keçmiş baş naziri Binəli Yıldırımın rəhbərlik etdiyi nümayəndə heyətini qəbul edərək yeni qələbə xəbərləri verəcəyini bildirir. Vətən müharibəsi gedir, yaxşı nəticələr var. Bir çox şəhərlər, kəndlər işğalçılardan azad edilib. Demək olar ki, hər həftə Azərbaycan xalqına bu haqda məlumat verirəm və bugün də yeni kəndlərin işğaldan azad edilməsi xəbəri veriləcəkdir. Artıq ilkin məlumatlar gəlibdir. İnşallah sona qədər bu haqlı davamızı davam etdirəcəyik. İşğalçıları da torpaqlarımızdan qovacağıq. Çox keçmir ki, dövlət başçısı gözlənilən müjdəni xalqa çatdırır. Müzəffər Azərbaycan ordusu Cəbrayılın Çaprand, Hacı İsaqlı, Qoşabulaq, Zəngilanın Dərəgilətağ, Böyükgilətağ, Qubadlının İşıqlı, Muradxanlı, Milanlı kəndləri işğaldan azad edilib. Müharibənin 37-ci günü. Qəhrəman oğullarımız həm tarix yazır, həm də şücaətləri ilə adlarını tarixə həkk edirlər. Erməni hərbçiləri arasında isə qorxu, təşviş və ruh düşkünlüyü, xaos, özbaşınalıq hökm sürür. Ordusunun məğlubiyyəti Ermənistan rəhbərliyinə də sirayət edib. Savaş başlayan gündən iş otağındakı telefonlardan asılı qalan Nikol Paşinyanın zəng edib imdad diləmədiyi dövlət başçısı qalmayıb. Artıq telefonlarına cavab verilmədiyini görüb, məktublar yazır. Ölkəsini düşürdüyü bu vəziyyətdən çıxarmaq üçün Rusiya prezidenti Vladimir Putindən hərbi yardım istəyir. Bununla da əslində Ermənistanın məğlubiyyətini etiraf edir. Bəli, Müzəffər Azərbaycan ordusu demək olar ki, artıq qalibdir. Strateji ərazilər, əhəmiyyətli yüksəkliklər, bir sıra rayon və kəndlərimiz işğaldan azad olunub. Ordumuz havada və quruda əməliyyat şəraitinə tam nəzarət edir. Düşmən bölmələrinin istənilən fəaliyyətinin qarşısı dərhal alınır, məğlubiyyətə uğradılır. Qəhrəman hərbçilərimiz Qarabağın incisi Şuşaya doğru sürətlə irəliləyirlər. Xalqımız da hər gün qələbə xəbərlərini bayram edir. Pandemiya səbəbindən küçə və meydanlarda toplaşa bilməyən paytaxt sakinləri hər axşam eyvanlara çıxıb azad edilən ərazilərimizin sevincini bölüşürlər. Ağsaqqal, ağbirçək, baba nənələrimizdən tutmuş, dili yenicə söz tutan balalarımıza qədər hər kəs bayraqlarla bəzədilmiş eyvanlardan Qarabağ Azərbaycandır deyə hayqırır. Zəfər mahnıları oxuyurlar. Öz doğma yurdlarından qovularaq illərdir köçkün həyatı yaşayan soydaşlarımız qələbə xəbərlərini aldıqca ata-baba torpaqlarına qayıtmağa tələsirlər. Yaşlı insanlar belə savaşa getmək üçün növbə gözləyir. Vətən üçün ölüb öldürməyə hazırdılar. Döyüşə yazıla bilməyənlər isə öz aralarında vəsait toplayıb, ön cəbhəyə ərzaq və müəyyən vasitələr göndərməklə hərbçilərimizə dəstək olmağa çalışırlar.
və bütün bu baş verənlər qalibiyyətimizi mütləqləşdirir.